Salam əziz izləyicilər, mən doktor Sevinç Heydərova. Bugün sizə kök hüceyrə müalicəsi, gəncləşmə, cavanlaşma proseduru haqqında danışacağım. Kök hüceyrə digər vacib xəstəliklərin müalicəsində olduğu kimi cavanlaşmada da geniş tətbiq edilir. Əsrlərdən bəridir yaşlanma prosesini dayandıran, cavanlaşdıran, gəncləşdirən müalicə metodları, prosedurlar araşdırılır və kök hüceyrə bu sahədə böyük bir inqilab etmişdir, dünyada geniş rüsət almışdır. Kök hüceyrə vasitəsilə dəridə qırışların açılması və dəridə lifting effekti, gəncləşmə və ömürlük dolğu effekti almaq mümkündür. Bir prosedurdan 10-15 yaş gəncləşmə mümkündür və bu prosedur qalıcı effekt verir. Yəni sizin 6 aydan bir, ildə bir dəfə dolğu etdirmənizdə gərək qalmır, ömürlük dolğu effekti alırsınız. Əgər siz də üzünüzdə dəyişim etmək istəyirsinizsə, mütləq bizə müraciət edin.